Daimi internet istifadəçiləri yaddaş tapşırıqlarını daha yaxşı yerinə yetirir. Scientific Reports jurnalında dərc olunan son araşdırma göstərir ki, internetdən tez-tez istifadə orta yaşlı insanlarda epizodik yaddaşı yaxşılaşdırır. Cari tədqiqat Böyük Britaniyada keçirilib. Araşdırmanın məlumatları 44% qadın, yaş həddi 46 olan 36542 nəfərin müşahidəsi zamanı əldə edilib. Layihədə internetdən istifadə tezliyi hər gün, həftədə bir neçə dəfə, ayda bir neçə dəfə, ildə bir neçə dəfə və heç vaxt kimi təsnif edilib. Tədqiqatın nəticələri sübut edib ki, internet transaksiya yaddaşı kimi çıxış edir və insan xarici informasiyanın harada saxlandığını xatırlamağa çalışdıqda epizodik yaddaş aktivləşir. Bu müşahidələr həm də istifadə et və ya itir nəzəriyyəsini dəstəkləyir. Beləliklə sübut edilib ki, rəqəmsal mühit həm cari fəaliyyət, həm də gələcək planlaşdırma üçün faydalı olan idrak proseslərini asanlaşdırır.